Elnur Bey, hazır biznes satışının üstünlükləri nədən ibarətdir və niyə bu bizim ölkəmizdə trend halına çevrilə bilmir? Əslində çox biznes üçün çox vacib məqamlardan biridir. İlk öncə icazənizlə biz Avropa praktikasından danışıb, daha sonra ölkəmizdəki baş verən proseslərin bağlı danışardım. Avropa ölkələrində bu biznes tam fərqlidir. Bizdə daha çox vətəndaşlar daşınmaz əmlakların özünü almaq üstünlük verirlər, nağd pul şəklində. Və aldıqdan sonra icarəyə vermək üçün. Çünki faktiki bugün istifadə olunan qeyri-yaşayış obyektlərinin demək olar ki, 90%-ə qədəri digər şəxslər tərəfindən icarəyə götürürlər ki, istifadə olunur. Lakin bu Avropa ölkələrində fərqlidir. Obyektin özü demək olar ki, satılmır və yaxud çox yüksək bir məbləğ qiymətə satılır. Burada daha çox bizneslər satılır. Biznesin satılması ilə bağlı qanunlar var və bank kreditləri var və daha dəbdədir. Bizdə hazır biznesin yoxlanılması, həmin obyektin gəlirliyinin öyrənməsi daha çətindir. Lakin Avropa ölkələrində hər hansısa bir vətəndaş hazır biznes, fəaliyyət görsədən bir obyekti almaq istəyirsə, təbii ki, biznesini almaq istəyirsə, ona bir neçə gün vaxt və bir mühasib və hüquqşünas kifayət edir ki, həmin obyektin aylıq gündəlik gəliri, vergisi, icarə pulu, bütün bunlar hamısını araşdırdıqdan sonra obyektdə təmiz qiymət çıxarılır və həmin qiymət demək olar ki, obyektin ümumi satış qiymətinin təxminən 10-15%-ini təşkil edir. Bu tam qanuni notarial qaydada aparılır. Obyekti icarəyə götürən, daha doğrusu biznes alan şəxs, hətta obyektin sahibini belə tanımadan illərlə həmin obyekti istifadə edə bilər. Yəni, burada sadəcə bütün hər bir şey qanun çərçivəsində olduğuna görə, həmin biznesi alan şəxs belə, gündəlik həmin ticarət obyektinin gəlirin, xərcin, icarə pulun bütün xərcləri hesabladıqdan sonra və bir neçə ay öncənin bütün çıxarışlarını yoxladıqdan sonra obyektə qiymət çıxarılır və həmin qiymətə də satılır. Və bununla bağlı bankların da çox ciddi maraqları var. Yəni, burada vətəndaşlar Avropada daha çox nağd puldan istifadə etmirlər. Həmin obyektin sənətləri, biznesi, aylıq gəlirləri bankda təqdim olunduğu zaman satış qiymətini, biznesin satışını tam pulun artılanmasıyla banklar ödəyir. Təbii ki, bu sahə ilə məşğul olan insanlar orada daha çoxdur. Obyektləri götürüb orada biznes qururlar və hazır biznes satıb əlavə gəlir əldə edirlər. Biz baxsaq, bugün ölkəmizdə bu sahəyə maraq yoxdur. Bizdə də bizneslər satılır, lakin daha çox harada, çox böyük ticarət mərkəzlərində və satan şəxslər daha çox iflası uğramış şəxslərdir və yaxud həmin ticarətdə təsadüfü gəlmiş şəxslərdir. Ki, burada təbii ki, qazanc məqsədi ilə deyil, sadəcə əlində olan məhsulları dəyər dəyməzinə digər o sahə ilə, satış ilə məşğul olan şəxsə verib, daha çox uzun müddətli, yəni kredit və yaxud nisiyə, belə deyək, bu formada satışlar təşkil olunur. Mənim tanıdığım adamlar var Azərbaycanda, xüsusən də restoran biznesində. Müəyyən restoranları sıfırdan qururlar, müəyyən müddət işlədirlər, qaldırırlar, restoranı tanıdırlar və ondan sonra satırlar. Yəni, mütəmadi olaraq adamlar bu işlə məşğuldur, amma statistikanın sözünü açıq bilmirəm. Bu istiqamətdə iş görən çoxdur, yoxsa azdır? Təbii ki, restoran biznesində iş qurub, biznes qurub satmaq daha çətindir. Əgər söhbət hər hansısa bir boş qeyri-yaşayış obyektini götürüb, onun üçün bütün avadanlıqlar, bütün stol, stul və digər lazımi əşyalarla təmin etmək təbii ki, çox böyük xərc aparır və digər tərəfdən biz baxsaq, restoranların özlərinin belə gəlirləri yetəri qədərdir. Biz sıradan bir şadlıq evlərinə baxsaq, pandemiyadan əvvəlki dövrlərdə şadlıq evlərinin icarə qiyməti 10.000 manatdan təxminən 60.000 manata qədər dəyişə bilirdi. Təbii ki, orada zalların sayı, ora yerləşə biləcək əhalin sayı nəzərə alınırdı. Təbii ki, pandemiyadan sonra, pandemiya dövründə o sahəyə maraq azaldı. Mən sırf şadlıq evlərini nəzərdə tutmadım. Digər restoranlar. Digər restoranlar hansı ki, marka halına gətirib, sonradan satılır. Daha çox bu sahəni Azərbaycana gətirən türk vətəndaşları oldu və restoranlar üzərindən Türkiyənin brend restoran markalarını adı ilə çıxışlar etdilər. Yəni, həmin eynən onun Azərbaycan kopyaladılar. İstifadəyə bir müştəri yığdıqdan sonra digər şəxsləri bəli satdılar. Elnur bəy, o zaman birinci sualımıza cavab verərkən şərhlərinizdən belə anladıq ki, Azərbaycanda bir çox sahədə bizneslər özünü doğrulda bilmir. Ya düzgün strategiya seçilmir ki, onlar iflas edirlər, böhranla üzə gəlirlər və həmin obyekti ilə sadəcə obyekt adından satırlar. Biznes kimi yox.
Biz normativlere baksaq, yazılmamış normativler var ki, her hansısa bir iaşə obyekti, biznes obyekti qurularkən, orada yaşayan insanların sayı, orada yerleşen inzibati binalar, təhsil müəssisələri, ictimai nəqliyyat və digər infrastrukturlar nəzərə alınaraq onun sayına uyğun ticarət obyektləri açılmalıdır. Lakin bugün biz baxsaq demək olar ki, köhnə yaşayış binalarının yol kənarında olanların hər birinin altı artıq qeyri yaşayış obyektləridir. Və kənardan nəzər salsaq, hər hansısa bir obyekt bir neçə aydan sonra profil dəyişir. İzarəyə götürür, bir neçə aydan sonra digər bir şəxs götürür, başqa bir şəxs götürür. Bizdə özün doğrulan obyektlər daha çox marka adına, brend adına tanınmış park media, restoran, geyim dükkanlarıdır ki, onlar həm öz bizneslərini satmırlar, həm də maksimum biznesin, reklamın və keyfiyyətin yüksəldərək müştəri cəlb edirlər. Onlar da, mən belə düşünürəm ki, misal üçün, dünyaca tanınmış markalardan söhbət gedirsə, onlar gedib hansısa 5 mərtəbəli binanın 1-ci mərtəbəsində obyekt icarəyə götürüb Dəli. Orada işlətmirlər. Yəni, 5 mərtəbəli binaların 1-ci mərtəbəsində biz adətən paltar satışını görə bilərik, nə bilim, bərbərxanalar görə bilərik. Digər bilmirəm, ağlıma gələn nədir? Və digər tərəfdən biz baxsaq, Avropa standartlarına baxsaq, orada qeyd olunan bütün müddəalar var. Tutaq ki, obyektin icarə qiyməti, dəqiq qiymət qeyd olunmalıdır. Obyektdə xərclənən avadanlıqlar, obyektlər ki, işçi sayları, vergi, rəsmi işçilər və bütün bu xərclər çıxırıldıqdan sonra və gəlirlər əgər xərci üstələyirsə və bura qiymət tənzimləri. Biz baxsaq, bugün qeyri-yaşayış obyektlərinin icarə qiymətlərindən baxsaq, rəsmi bağlanılmış müqavilə qiymət orada tam fərqli qeyd olunur, amma əslində obyekt sahibindən icarəyə götürülən qiymət tam fərqli olunur. Həmçinin işçi sayıları və digər məsələlər var ki, burada şəffaflıq tam qorunmadan biznes alan insana bunu hansısa bir formada inandırmaq olmaz. O baxımdan, yəni rəsmiyyət üzərindən gedəcəksə, hər bir şey orada şəffaf, doğru, düzgün yazılmalıdır. Orada bir sual da meydana çıxır. Bizdə o biznesə alan şəxslər, alıcı hər şeyin rəsmi olmasının tərəfdarıdır mı? İstəyir mi onu? Təbii ki, rəsmiyyət olsa, orada bütün xərclər dəqiq göstərilər. Amma biraz baha başa gəlirlər. Və digər tərəfdən, bugün, bəli, biraz xərc çox çıxsa da, bugün əgər rəsmi müqavilə bağlanırsa hər hansısa bir obyekt sahibi ilə, bəzi obyekt sahiblərində fərqli bir yanaşma var. Yəni, boş obyektin hansısa X qiyməti icarəyə verir, icarədar orada biznes fəaliyyətini məşğul olur, gəliri artırdıqdan sonra obyekt sahibi icarə qiymətini artırır. Təbii ki, burada əgər müqavilə rəsmi bağlanılarsa, uzun müddətli bağlanılarsa, obyekt sahibinin icarə qiyməti qaldırmasına bir əsas olmur və digər tərəf onu məhkəməyə verib, hətta böyük bir təzminat belə tələb edə bilər. Elnur bəy, mən sahibkarlardan birinin bu məsələ ilə bağlı fikrinə rast gəlmişdim və hazır biznesin satışından danışarkən vurğulamışdı ki, niyə öz hazır biznesimi satmaq istəmirəm? Çünki bu brend halını alıb və ola bilər ki, başqa bir sahibkar bunu aldıqdan sonra, məsələn, elə restoranlarla bağlı olan məsələyə toxunaq, mətbəxində mi dəyişiklik eləyər və yaxud başqa bir dəyişiklik olar? Bu, brendləşmiş hansı ki məhsul var, brendləşmiş restoran və yaxud biznes var, artıq əvvəlki effekti verməyəcək və bu bizim adımıza pistir. Bəli, və digər tərəfdən biz baxsaq, bizdə yanaşma fərqlidir. Yəni, biznes, hər hansısa bir vətəndaşa biznes təklif olunarkən ilk öncə onun verdiyi sual bundan ibarət olur. Əgər gəlir gətirən obyekt isə nə üçün satırsınız? Yəni, bizdə yanaşma belə ki, daha çox iflasa uğrayan, qazana bilməyən şəxslər sadəcə həmin obyektdən qurtulmaq üçün çəkdikləri xərcləri götürüb oradan kənarlaşmaq istəyirlər. Lakin bu, yəni digər ölkələrdə belə deyil. Digər ölkələrdə sırf bu sahə ilə məşğul olan insanlar var ki, obyektlərdə biznes qururlar, ticarətini qaldırırlar, istər kafe, restoran və digər sahələr olsun və rəsmi rəqəmlərlə gündəlik alış-verişi göstərərək bunu daha baha qiymətə başqa bir vətəndaşlara sata bilirlər.